Martın 5-də təxminən saat 19:00-dan 20:00-a dək sosial şəbəkələrin iş prosesində yaranan nasazlıq qlobal xarakter daşıyıb. Instagram və Facebookda müşahidə olunan çökmə ilə bağlı Meta şirkətinin açıqlaması gecikib. Problem yalnız bir neçə saatdan sonra tamamilə aradan qalxıb. Sosial şəbəkələrin azad fikir meydanı olduğunu deyənlər əslində bu platformaların etibarsızlığı ilə üzləşiblər. Bu barədə danışacağıq. Studiyada qonağım Millət vəkili Cavanşir Fəziyevdir. Xoş gördük sizi Cavanşir müəllim. E, soruşmaq istərdim ki, bu cür e, situasiyalarda informasiya təhlükəsizliyimizi necə qorumalıyıq? informasiyanın bu şəkildə internet vasitəsilə sürətli yayımı hal-hazırda reallıq olduğu kimi bu cür hadisələrdən səvar təlanmaq üçün müvafiq proqramların da mövcudluğu var, mövcuddur və ona görə də e, bu kimi halların qarşısının alınması və yaxud bu kimi hallar baş verəndə aradan qaldırılması yenə də həmin sistemləri yaradan institutların əlindədir. Hı. Yəni e, bu bir məhsuldur bir internet dövrünün insanların istifadəsində təqdim etdiyi məhsuldur sosial şəbəkə. Və bu məhsuldan, bu məhsulu ijad edənlər, onu təkmilləşdirənlər var və bir də ondan istifadə edən bütün dünya var. Biz Azərbaycan vətəndaşları olaraq sadəcə onun istifadəçiləriyik, biz onun müəllifi deyilik. Ona görə o kimi hallarda, yəni belə ə gözlənilməz hadisələr baş verdikdə bu qısa müddətli də ola bilər, hətta uzun müddətli də ola bilər. Bundan e, ortalanmıb əcəb. Bu kimi hallar baş verəndə onu aradan qaldırmaq artıq bizim əlimizdə olmur. Çünki Onda asıllığı da var da, bunu da əlbətlə, deyə bilərik. Yəni bu ümumiyyətlə bu interneti e, normalda e, nə adlandırırlar? H örümçək toru, qlobal örümçək toru. Bu qlobal örümçək toru hardansa başlayıb Məsələn, bu halda Amerika Birləşmiş Ştatlarından, çünki bu texnologiyalar ilk növbədə Amerika Birləşmiş Ştatlarında işlənib, hazırlanıb. Və bu texnologiyalar bütün dünyaya yayıldıqca, hansı ölkələrdə həmin texnologiyalar tətbiq olunursa, şübhəsiz o ölkənin bu texnologiyanın hazırlandığı ölkədən asıllığı meydana çıxır. Bu şəbəkədən istifadə etmək problemlər olduqda onu aradan qaldırmaq zamanla onun təkmilləşdirilməsini öz ürcəndə tətbiq etmək, e, proqramların yenilənməsi. Bax bütün bunlar çox böyük bir sənayeydir. E, e, necə ki, məsələn, biz deyirik ağır sənaye, yüngül sənaye, kənd təsərrüfat sənayisi vəsalar. Bunlar öz məhsullarını buraxdığı kimi IT texnologiyaları da öz məhsullarını istehsal edir. Amma bu sənaye hardadır? Dünyanın ən inkişaf etmiş ölkələrində və mütəfik olaraq dünyanın bütün qalan ölkələri, həmin ölkələrdən bu mənada çox asıldılar. Və onda nəzərə alsaq ki, hazırda həyatımızın bütün sahələrində biz texnologiyalardan istifadə edirik. Artıq cəmi baxın 40-50 il bundan qabaqçı dövrlə müqayisədə, indi bu gündən durub 45 il öncəyə baxdıqda, adama elə gəlir ki, cəmi 40-50 il öncə ibtidaiyə mə qurulmuş şeydi. Çünki H hətta ən sadə bir məktubu kağıza yazırdıq, poçt qutusuna atırdıq, aylarla yol gedirdi, onu alırdılar, oxuyurdular, yenidən kağıza yazıb bizə cavab qaytarırdılar və s. Həm də bu texnologiyalar, Cavanşir müəllim, bu gün insanları belə çox səbirsiz edib, fikir verirsinizsə? Məsələn, yarım dəqiqə telefona cavab verməyəndə və yaxud da geri dönüş etməyəndə hansısa bir ə, sosial platformada dərhal bir ajitasiya yaranır. Bax, bu, bu məsələ də var. İKT-dən əvvəl ikate dəvrünnən əvvəl əgər sənaye tamamilə başqa istiqamətdə idisə ikate insan həyatının bütün tərəflərini əhatəlamaya başladı. Şəxsi həyatdan tutmuş insanlar arası münasibətlərə qədər, dövlət vətəndaş münasibətlərinə qədər, dövlətlər arası münasibətlərə qədər. Və bütün bu texnologiyalar indi hamının istifadəsi üçün açıqdır. Ona görə ondan təhsilə deyək ki, elm adamları və yaxud təhsilli adamlar istifadə etmir ki, ondan ə e, deyək ki, elə e, terrorçular da istifadə edir, ondan oğrular da istifadə edir, e, cinayətçilər də istifadə edir və s. Ona görə bu elə bir universal alətdir ki, dünyada hər bir adamın bu aləta çıxışı var. Çıxış universaldır. Yer kürəsində yaşayan 7 milyard adamın hər biri bu texnologiyalara çıxışı var. Amma bu texnologiyaların əsası onun canı deyək, proqramları Onun ijad olunmuş texnologiyası bir neçə dövlətin və həmin dövlətlərdə yerləşən elmi tədqiqat institutlarının əlindədir. Yəni bu ixtiraçıların əlindədir. Məsələn Microsoft kimi bir şirkət proqramları yazır, hazırlayır və bütün dünyaya satır. Bu proqramın müəllifi bu şirkətdir. Siz burada həmin proqramdan istifadə etməklə müəyyən əməliyyatlar yerinə yetirirsiniz. Məsələn, pul köçürürsünüz, məktub yazırsınız, hansısa bir sənəd göndərirsiniz və s. Hansısa bir siqnal verirsiniz. Məsələn, tutaq ki, təhlükəsinə ilə bağlı yanğın siqnalı, tutaq ki, təhlükəli bir vəziyyəti elan edən hər hansı bir siqnallar və s. bütün bunlar eee texnologiyalar vasitəsilə olunur. Artıq insanın iştiraki olmadan, məsələn, hardasa bir yanğın meydanına gəlirsə, orada insan olmaya bilər. Amma texnologiya onun hisseliyi, tüstünü eee müəyyənləşdirir, deteksiya elir və eee siqnal verir, xəbər verir ki, yanğın olacaq, hətta olmamışdan daha öncə. Bütün bunlar artıq insanın iradəsindən kənarda mövcuddur və fəaliyyət göstərir. Və bu fonda insan özünü texnologiyadan da çox əsili vəziyyətə salmış olur. Baxın, indiki dövrün düzdür, bir tərəfdən bu texnologiyalar həyatımızı asanlaşdırır, zamanı sürətləndirir. Biz məsələn 1 ildə, 10 ildə görə biləcəyimiz işi çox qısa müddətdə görə bilirik və onun nəticələrini əldə edə bilirik. Bu həm insanların ümumiyyətlə həyat şəraitinin yaxşılaşdırılması baxımından, həyata keçiriləcək çox müxtəlif istiqamətli tədbirlərin ə e, reallaşdırılmasından reallaşdırılması baxımından olduqca faydalıdır. Amma eyni zamanda insan şuuru bu texnologiyalarla davranmağa nə dərəcədə hazırdır? Baxın elə bizim ölkəmizdən götürsək, hamının bildiyi məsələlər. İnsanlar internetdən Hansı şəkildə, nə dərəcədə səmərəlil istifadə edirlər? Məsələn, olsun deyək ki, əhalinin ayrı-ayrı kateqoriyaları. Məktəblər necə istifadə eləyir? Tələbələr, həkimlər, müxtəlif peşə sahibləri və adi vətəndaşdır. Deyək ki, hətta bəziləri deyir ki, bura mənim şəxsi səhifəmdir, şəxsi bəl, evimdir. Mən burada necə istəyirəm, o formatda istifadə edirlər. Bir şəxsdən aslı olmayaraq bəli. istənilən vətəndaş ondan istifadə eləyir. Amma kim necə istifadə eləyir? Bu istifadənin onun özünə, ətrafındakılara, ailəsinə, cəmiyyətə faydası nəden ibarətdir. Əgər biz səhərdən axşama kimi, deyək ki, sosial şəbəkədə yazılan dedikoduları oxumaqla məşğuluqsa, nəticə olaraq nə özümüzə, nə ailəmizə, nə cəmiyyətimizə heç bir fayda gətirmiş olmuruq. Amma bir də var ki, hansısa bir gənc, tələbə, şagird, bir peşə sahibi bu texnologiya ilə maraqlanır, onu öyrənir və onun üzərində yeni planlar qurur, yeni ideyalar ərsəyə gətirir, yeni məhsullar yaradır və sair. O zaman onun yaratdığı məhsul cəmiyyətə də özünə də fayda gətirir. Doğru. Cəlanışlım da həm də martın 5-də o yaranan problem bir e, məsələni də ortaya çıxartdı ki, bizim şəxsi səhifəmiz şəxsi evimiz deyilən bir e, sosial platformada belə bir e, anlaşış yoxdur. Bu onun Bəli, yoxdur. O, təbii ki, biz şəxsi səhifənə bəli. Amma e, bir çox ölkələrdə səf etmirəm seçində, Çində, Türkiyədə onlarda e, Onların öz milli platformaları, sosial platformaları var. Amma Azərbaycanda bu yoxdur. Yəni hazırki dövrdə, yəni bunun yaranması e, sizcə zəruridirmi və bunun e, milli modelimizin, sosial e, platformamızın e, yaradılması üçün hansı addımlar atılmalıdır? Təbii ki, burada həm də tələkəsizlik məsələsi öndə dayanır. Biz bunu xüsusi qeyd Lə. eləməliyik. Bax, adını çəkdiyiniz ölkələr də universal platformalardan istifadə edir. E, bir e, incə bir e, nüans var ki, onu qarışdırmaq olmaz. Onlarda texnologiya inkişafının səviyyəsi əlbəttə yüksəkdir. E, məsələn, sadəcə bizim ölkəyə nisbətdə. Amma istifadə etdikləri məhsul son nəticədə yenə də həmin universal şirkətlərin yaratdığı məhsuldur. Onlar da Microsoftun proqramlarından istifadə edir. E, yəni bu bu Məsələlər o qədər qlobal şəkildə mərkəzləşib ki, bütün dünyanın məlumatları bir neçə şirkətin əlindədir. Ona görə də mənim şəxsi səhifəm dedikdə, o, o sənə belə gəlir ki, məsən şəxsi səhifəndir. Amma O zaman e. cavanım, biz deyə bilərikmi ki, bu cür hallar e, bunun ümumi olması dövlətimizə qarşı təhdid kimi bunu deyə bilərikmi? Bütün dövlətlərə qarşı təhdiddir. Aha. Yəni bu təhlükə hamiya qarşı var. E, Məsələn də biz e, dünən və surağa görə Türkpa Elə mən onu Beynəlxalq bəl. Məsələlər Komissiyasının iclasında Türk dövlətlərində elmi texnologiya inkişafının vəziyyəti barədə hesabatı dinlədik və müzakirə etdik. Bu hesabatda nədən danışılırdı? Türk ölkələrində e, informasiya kommunikasiya texnologiyalarının inkişafı hansı ölkədə ayrarlıqdadır, hansı səviyyədədir. Və bu hesabatdan da biz görürük ki, biz bütün türk dövlətləri bu məhsulların istifadəçiləriyik onu istifadə etməklə bərabər eyni zamanda bu təhlükəsizlik e, nəzəriyyəsini də öyrənməyə məcburuq. Çünki istifadə etdiyimiz bir məhsulun, bir e, cihazın, bir proqramın e mütləqənsa bir fəsadları e, olmalıdır. O istifadə tərəfi olduğu kimi mənfi tərəfləri də, də ola bilər və o fəsadları da. biz gündəlik həyatımızda da görürük və o fəsadlara qarşı hər bir dövlət artıq öz milli proqramını e i e, tərtib edir və onu tətbiq edir. Azərbaycanın öz milli proqramları var. İKT-nin inşafı üzrə milli proqram var və e, prezident tərəfindən təsdiq olunmuş bu proqram əsasında e, institutlar çalışır və müəyyən işlər görürlər. Amma bu o qədər, yəni İKT-nin insan həyatına təsiri, insanlararası münasibətlərə təsiri o qədər müxtəlif, çeşidlidir, ki, o qədər əhatəlidir ki, hər bir ayrıca götürülmüş halı öncədən proqnozlaşdırmaq mümkün deyil. Məsələn, belə təsvirlə, tez-tez xəbərlərdə də belə məlumatlar gedir. Bir adam, eee, bu texnologiyalar vasitəsilə banka kiminsə tanımadığı bir adamın hesabına girir və oradan pul vəsaitini çıxarır. Düzdür, həmin o siz dediyiniz təhlükəsizlik mexanizmləri əsasında izlənə, geriyə doğru izlənərək həmin adam tapılır və həbs olunur. Bəli, bəli. Amma ən azından bu imkan var. Yəni bunu etmə imkanı var. Əgər təsəvvür edək bir anlığa ki, bu kimi müdaxilələr siyasi məsələlərdə, dövlətlər arası münasibətlərdə, hərbi qarşıdurmalar zamanı istifadə olunarsa nələr baş verə bilər? Ya bu bu çox böyük bir təhlükədir. Əsas məsələ də budur. Dünya üzrə. Məsələn, mən xatırlayıram bir neçə əvvəl Ukraynanın İrandan uçan təyyarəsi vurulmuşdu ee xatırlayırsansa 200-dən çox adam həlak olmuşdur onun təyarıdə. İzah nədan ibarət oldu? İzah İran hökumətinin zəatı ondan ibarət oldu ki, ee həmin o informasiya texnologiyalarına əsaslanan sistem səhv başa düşüb. Ha -ha. Yəni insan amili olmadan həmin cihaz ee Ukrayna təyyarəsini, elə bil ki İran'a hücum kimi qəbul edib və onu vurub havada. Və bu kimi təhlükələr bu texnologiyalardan həmişə şey var amma onun qarşısını almaq üçün də müvafiq proqramların təhlükəsizlik sistemlərinin mexanizmlərinin işlənib hazırlanması lazımdır ki, bu istiqamətdə də dünyada e, çoxsaylı institutlar işləyir və onlar e, bunu eləyirlər, amma hər halda bu kimi halları istisna etmək olmaz. Onlar e, baş verir və gələcəkdə də baş verə bilər. Ümumətlə Cavanşıməm siz özünüz də Milli Məclisdə təmsil olunursuz və düşünürsünüzmü ki, belə bir məsələni gündəmə gətirmək, çünki milli sosial platformanın yaradılması martın 5-də o yaranan qlobal problemi elə belə deyək də bir növ gündəmə gətirdi və Bəl. həm də zəruri olduğunu biz onu söyləyə bilərik. Ümumiyyətlə... Həm düşünürsünüzmü bunu müzakirəyə çıxarıb hətta millət vəkilləri səviyyəsində, parlament səviyyəsində müzakirəyə çıxarıb və qeyd etdiyimiz kimi bizim də milli sosial platformamızın yaradılmasını təmin etmək. Yəni bu halda düşüncələriniz necədir? Bu hal-hazırda bizim üçün necə deyərlər, ən böyük arzulardan biri ola bilər. Bilirsiz niyə? Çünki bu cür platform platformaları yaratmaq üçün onun elmi lazımdır bu ölkədə olsun. Bu ölkədə onun elmini yaratmaq üçün öncə mütəxəssislərin hazırlanıb gəlməsi lazımdır Azərbaycanə. İstər kibertəhlükəsizlik üzrə, istər informasiya texnologiyalarına aid istənilən istiqamətdə mütəxəssislər lazımdır. Proqramlaşdırma, kodlaşdırma, kibertəhlükəsizlik, ümumiyyətlə rəqəmsallaşma üzrə çoxsaylı ə istiqamətlərdə mütəxəssislər yetişdirilməlidir. Əslində siz yaxşı bir qama təşkilatisiniz mütəxəssislər məsələsinə. Və, və bu mütəxəssislər sadəcə həmin universal platformaları istifadə etməyi istifadəçilərə öyrətmək yox, həm də o məhsulları özləri icad edib istehsal etməyi bacarmalıdılar. Yəni bu bax bir nəfər Azərbaycanda hər hansı bir belə bir məhsul istehsal edərsə O, onu bütün dünyaya satabilər. Bütün dünya onun məhsulundan faydalanacaq və ona pul ödəyəcək. Hazırda bu cür məhsulları icad edən, istehsal edən əsas olaraq Amerika Birləşmiş Ştatlarıdır. Və ona görə də bütün dünya pulunu ona ödəyir. Həm bu proqramları alır, istifadə eləyir, həm də bu proqramlardan irəli gələn fəsadların aradan qaldırılması üçün yenə Amerika Şhiqatlarına pul ödəyir. Çünki onun o qoruyucu mexanizmləri də onlardadır. Bu bir elmi sahəsidir. Baxın, indi süni intellektdən, süni zəkadan çox danışılır. Hazırda Amerikada aparılan təcrübələr onu göstərir ki, süni zəka əsasında yaradılmış robot insandan daha dəqiq, insandan daha ağıllı və insandan daha həssasdır. Hətta hissiyyat qərəcəsində. Yəni bir var ki, bütün bilikləri robotun beyininə yükləmək dünyada olan bütün proqramları bu nisbətən sadə bir məsələdir deyək ki. E, o o mənada sadə yox, yəni bizim üçün çox mürəkkəb, amma mütəxəssislər üçün nisbətən sadə məsələdir. Amma cansız robota hissiyat verə bilmək bu ümumiyyətlə qeyri-adi bir bacarıqdır. Yəni bax bunu Amerika institutları bacarıb və bu günlərdə mən bir proqrama baxdım. Amerikada həmin e, robotu hazırlayan mütəxəssislər danışdılar. Yəni onların hazırladığı robot eyni məsələyə, eyni hadisəyə münasibətdə insandan daha əsas, daha humanisianaşır. Və demək ki, artıq süyni zəka, eee, inkişafı təkmilləşməsi o dərəcəyə çatdırılıb ki, insan şuurundan daha yüksək səviyyədə şuurlu amma süyni zəka çıxıb ortaya. Bu süyni zəka sadəcə yer kürəsi ilə məşğul olmayacaq. Süyni zəka eyni zamanda galaktikayla dünyadakı başqa planetlərla, planetlər arası Hı. əlaqələrin yaradılmasında və sər istifadə olunacaq. Bütün bunlar onu göstərir ki, insan texnologiyanı yaradan insanın özü, onun orta şuur səviyyəsi hər zaman onun yaratdığı texnikadan daha aşağı səviyyədədir. Ona görə insan cəmiyyəti cəmiyyətə təqdim olmuş ən mütərəqqi texnologiyaları mənimsəməyə məcburdur. Mən təşəkkür edirəm sizə Cavanşir müəllim və sizin də bayaq qeyd etdiyiniz kimi bu sahədə bizdə yəni arzularımız var və onların gerçəkləşməsini səbirsizliklə gözləyirik. Yardım, yardım, bu, <laughs> təşəkkür edirəm, çox sağ olun. Belə xatırladım ki, qonağım millət vəkili Cavanşir Feyziyev idi.